Biz erməni icması ilə konstruktiv diyaloqun aparılmasına və təmasların bərpa edilməsinə hazırıq. Bunu Dağlı Qarabağ bölgəsinin Azərbaycanlı İcması İctimai Birliyinin sədri Tural Gəncəliyev qarşıdakı hədəflərlə bağlı keçirilən mətbuat konfransında deyib. Sədr bildirib ki, Dağlı Qarabağ işğaldan azad edildikdən sonra Azərbaycan və erməni icmaları birlikdə yaşayacaq. Ona görə də əvvəlcədən təmas və dialoqların qurulması labüddür. Erməni icması ilə dialoqlar və təmasların qurulmasına hazırıq. İlk təmasların və dialoqun qurulması hələ ki yəni baş tutmamışdır, amma biz buna hazırıq. Dediyim kimi, bu istənilən bir beynəlxalq təşkilat çərçivəsində ola bilər, istənilən bir beynəlxalq konferans, istənilən bir simpozium, erməni icmasının nümayəndələri ilə keçirilən istər teledebatlarda, istər canlı debatlarda, tet-a-tet görüşlərdə, yəni müxtəlif formatlarda baş verə bilər. Tural Gəncəliyev qeyd edib ki, Dağlı Qarabağın erməni icması daim əsarət və girovluqda saxlanılır. Sarkisyan rejimi də iki icma arasında dialoqun qurulmasına mane olurdu. Lakin rejim dəyişib və gələn ildən dialoqun baş tutması baxımından irəliləyiş gözlənilir. İcma sədri vurğulayıb ki, işğal altındakı torpaqlar barədə düzgün məlumatların çatdırılması və erməni yalanlarının ifşası üçün onlayn media və sosial şəbəkələrdən də geniş istifadə ediləcək. Bundan sonra biz fəaliyyətimizi daha intensiv şəkildə irəli aparmağı düşünürük. Məsəl üçün beynəlxalq konferans və təşkilatlarda icma olaraq iştirak etmək, beynəlxalq təşkilatlarla keçirilən, beynəlxalq təşkilatlar çərçivəsində keçirilən müzakirələrdə, debatlarda iştirak etmək və eyni zamanda internet üzərində, yəni sosial şəbəkələr vasitəsilə öz fəaliyyətimizi daha da intensivləşdirmək. İcmanın qarşıya qoyduğu məqsədlərdən biri də Dağlı Qarabağ və Ermənistanın işğalçılıq siyasəti ilə bağlı məlumatları daha geniş ictimaiyyətə çatdırmaq, eləcə də torpaqların işğaldan azad edilməsinə kömək üçün mütəmadi olaraq beynəlxalq təşkilatların nümayəndələri ilə görüşlər keçirməkdir.